Milli Gimnastika Arenasında Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin məzun günü keçirilib. Dövlət himninin səsləndirilməsi, Ulu Öndər Heydər Əliyevin və Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarını qurban vermiş şəhidlərimizin əziz xatirəsinin bir dəqiqəli sükutla yad edilməsi ilə başlanan tədbirdə açılış nitqi ilə çıxış edən Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin rektor əvəzi Tassent Vazi Əskərov öncə universiteti uğurla başa vuran məzunları təbrik edib. Vazi Əskərov çıxışında yüksək ixtisaslı mühəndislər yetişdirən universitetdə təhsil və tədrisin müasir tələblərə uyğun təşkili, universitetin elmi nailiyyətləri və beynəlxalq metrik bazalarda yüksək pillələrdə qərarlaşması haqqında iştirakçılara məlumat verib. Bu günləri Azərbaycan Dövlət Neft və Sənaye Universiteti üçün çox böyük bir bayramdır. Belə ki, universitetimizin 5000-ə yaxın tələbəsi məzun adını alır. Bu tarix bizim üçün bir daha onun üçün önəmlidir ki, 2020-ci ildə xalqımızın tarixinə qızıl hərflərlə yazılmış, 44 günlük müharibəni şahidlik etmiş bir dövrdə universitetə qəbul olunmuş tələbələrimiz bu günləri məzun adı alırlar. Bu günləri həm də onun üçün önəmlidir ki, 1920-ci ildən fəaliyyətə başlamış universitetimiz ilk dəfə olaraq 100-cü məzun günlərini qeyd edir. Və bugün bizim üçün həm də onun üçün önəmlidir ki, bugün bizim yetişdirdiyimiz və mühəndislik ixtisası üzrə tələbə diplomlarına layiq görüləcək tələbə məzunlarımız hamısı Azərbaycanımızın gələcək, suveren Azərbaycanın gələcək inkişafına səbəb olacaqlar. Biz bu münasibətlə bütün məzunlarımızı, eləcə də universitetimizin professor müəllim heyətini və xüsusən də bütün məzunlarımızın valideynlərini ürəkdən təbrik edirik. Arzumuz odur ki, vətənimizə layiqli gənclərimiz bundan sonra da öz layiqli gəncliyi ilə öz üzərlərinə düşən ən vacib vətənpərvərlik missiyalarını yerinə yetirsinlər və mən bununla bir daha bura toplaşmış bütün məzunları və eləcə də onların valideynlərini ürəkdən təbrik edirəm. Məzun günündə Gənclər və İdman Naziri Fərid Qayıbov, Elm və Təhsil Nazirinin müavini İdris İsayev, Milli Məclisin Təbii Ehtiyatlar, Energetika və Ekologiya Komitəsinin sədri Sadiq Qurbanov, Nəsimi rayon icra hökumətinin başçısı Asif Əskərov, SOKAR-ın vitse-prezidenti Arzu Cavadova çıxış edərək, Azərbaycanda gənclərin savadlı və sağlam formalaşmasının hər zaman prioritet olduğunu bildiriblər. Çıxışlarda Azərbaycanda eyni zamanda ölkə hüdudlarından kənarda universitetin yetişdirdiyi mühəndis kadrların neft sənayesinin inkişafına verdiyi töhfələrdən bəhs olunub. Məzunları təbrik edən qonaqlar diqqətə çatdırıblar ki, həmişə olduğu kimi bu gün də istehsalatda bu qocaman təhsil ocağının yetişdirdiyi mütəxəssislərə tələbat yüksəkdir. Yüksək coşqu ilə keçirilən məzun günündə universitetin illik fəaliyyəti və tədris prosesindən bəhs edən video təqdimatlar nümayiş olunduqdan sonra ən yaxşı tələbələrin mükafatlandırılması olub. Məzun günü Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Gənclik, Mahnı və Rəqs Ansamblının maraqlı musiqi nömrəsindən sonra xalq artisti Röya Ayxanın və Ayaz Babayevin rəngarəng ifalarında bədii hissə ilə davam edib. Zakir Rəhimli, Çingiz Abdullayev, Səs TV.